Aysiman selamlayırıq səni. Ayda Şayiq. Salamlayıram sizi de, bir daha salamlayıram tamaşaçılarımızı da. Bildirmek istedim ki, biz hazırda Milli Hidrometeorologiya xidmətindəyik ve aparılan təhlillere esasen son 20 ilde paytaxt Bakıya yeni il ərəfəsində 4 dəfə qar yağıb. Bu 2007, 2009, 12 ve 16-cı illerde təsadüf olub. Yaxın qar ilk dəfə 2007-ci ildə 14 cm olub. Bu Bakıya yağan qar. Bu isə yəni qeyri-adi hadisə hesab olunurdu. Ən çox Şaxda isə Naxçıvan Muxtar Respublikasında qeyd alınmışdı. Bu isə 2006-cı ildə baş vermişdi. Bəs bu il, yeni ildə bizi hansı hava şəraiti gözləyir? Bu barədə bizə ətraflı məlumatı Milli Hidrometeorologiya Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova verəcək. Hər vaxtınız xeyir Gülşad xanım. Salam, sabahınız xeyir olsun. Gülşad xanım, bayram vaxtı bizə hansı hava şəraiti gözləyir? Bundan bağlı istəyirik. Və çox doğru qeyd elədiniz. Son 20 ilin aparılmış tədqiqatlarına əsasən deyə bilərik ki, 4 dəfə yeni il ərəfəsində qarlı hava şəraiti müşahidə olunub, sulu qar və qar yağıb. Və yəni, amma artıq bu il isə biz belə deyək, bu ili yağıntısız, qarsız qarşılayacaq yeni ili. Atmosfer təzyiqin aşağı inməsi fonunda temperaturun bir qədər müsbət olacağı gözlənilir. Küləksiz hava şəraiti gözlənilir. Artıq sabah deməli 31-i və yanvarın 1-i və 2-sində ölkə ərazisində hava şəraiti sakit olacaq. Yağmursuz hava şəraiti müşahidə olunacaq. Və zəif cənub küləklərin üstünlüyü gözlənilir. Havanın temperaturu isə Bakıda Abşeron yarımadasında 10-11 dərəcəyədək, bölgələrdə 12-13 dərəcəyədək, dağlıq ərazilərdə 10 dərəcəyədək isti müşahidə olunacaq. Çox sağ olun Gülşad xanım. Belə sizə son hava haqqında olan məlumatları çatdırmaq istədim. Bu ildə yeni ili qarsız qarşılaşacaq, hava sabit və yağmursuz keçəcək. Hələlik isə məndən bu qədər, söz sizdədir.